Salam hörmətli izləyicilər, videonun sonunda izləməyinizi tövsiyə edirik. Orta əsrlər dövrünün ən böyük təbiblərindən biri İbn Sinanın resepti ilə hazırlanan əncir və zeytun qarışığı bir çox möcüzəvi xəstələrə malikdir. Sağlam TV ciddi sağlamlıq problemlərini aradan qaldıran resepti təqdim edir. İngrediyentlər 250 qram quru əncir, 1 litr zeytun yağı. Hazırlanması: Əvvəlcə əncirləri yuyun, süzün və quşbaşı şəklində doğrayın. Əncirləri zeytin yağı olan bankanın içinə tökün və ağzını bağlayın. Bu bankanı 5 gün ərzində qaranlıq bir yerdə saxlayın. 5 gündən sonra səhər axşam olmaqla gündə 2 dəfə istifadə edin. Əncir qarışığının faydaları nədir? Astma kimi tənəffüs yolu xəstəliyiniz varsa, əncir qarışığı bu xəstəliyin müalicəsində çox effektiv təsir göstərəcək. İbn Sinanın təbii ingredientlərdən hazırlanan reseptinin ən mühüm təsiri isə xərçəngin yaranmasını əngəlləməsidir. Videonun sonunda izlədiyiniz üçün təşəkkür edirik. Bu tərz videoların davamının gəlməsini istəyirsinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Təşəkkürlər.